Bu sualı bugün mənə verdilər və mən xüsusilə bunu vurgulamaq istəyirəm. Elan eləyiblər, dövlət komissiyası elan eləyib ki, bizim institutlara daxil olan uşaqların 65%-i 2 alıb. Yəni, mən başa düşürəm ki, bu da faciəyə də deyir. Bu xalqın belə böyük faciəsidir ki, buna söz tapmaq olmayacaq. Biz başa düşməliyik ki, bu 65% deyil, bu 2 dəfə çoxdur. Ona görə ki, hamısı institutlara girmirlər. Qızlar kimsə ərə gedir, oğlanlar kimsə orduya gedir. Yəni, bunlar hamısı 100% gedmirlər institutu. Yəni, onların arasında da var çox gözəl oxumayan. Amma o uşaqlar ki, institutu veriblər ərzələri və 65% insan, 65% uşaq 2 alıbsa, bu, bilmirəm mən bunu, nə deyim buna. 25 il bundan öncə mən bir sözü demişəm, indi onu tez-tez təkrarlayırlar, bu mənim sözlərimdir. Azərbaycan milləti yeganə millətdir ki, müəllimlərə pul verir, uşaqları öyrədməsin. Hamısı pul verirlər ki, uşağı öyrədginə. Biz pul veririk ki, uşağıma 5 yaz öyrədməginə, qoy axmaq qalsın. Xahiş eləyirəm, 5 yaz ginə. Mən belə tələbələr tanıyıram, danışırlar mənə ki, 5 ildə ümumiyyətcə bir dəfə gedib institutu, universiteti olmayıb. Hələ zaçotkaya pul qoyub göndərirdi, ona qiymət qoyurdular. Mən bir dəfə bir məqalə yazdım ki, bu bizim faciəmizdir, bu bizim biabırçılığımızdır. Tez qalxdı bütün nazirlik, təhsil nazirliyi qalxdı ki, axtarıb tapaq uşaqları harada oxuyur, bəlkə uşaqları incidiblər, ona görə bu sözü yazır. Xeyr, uşaqlarım oxumurdu burada və yalnız özümlə bağlı mən bunu demirdim. Mən ümumiyyətcə vəziyyəti görürəm, bilirəm, dərk eləyirəm və başa düşürəm ki, bu ən böyük problemdir. Bundan böyük problem Azərbaycanda ola bilməz. Bizim gələcəyimiz, siyasətimiz, iqtisadımız, Qarabağ məsələmiz hamısı bundan asılıdır. Əgər bizim uşaqlarımız oxumursa, dövlət inkişaf eləməyəcək, xalq inkişaf eləməyəcək. Ümumiyyətcə biz sivilizasiya kimi qala bilməyəcək. Nə qədər pulumuz olsa da neftdən, qazdan biz özümüzü saxlaya bilməyəcək. Özümüzü heç olmasa müdafiə də eləyə bilməyəcək. Nə qədər silahımız da olsa, əgər beyin boşdursa, biz heç nə eləyə bilməyəcək. Ona görə bu problemi biz fikirləşməliyik. Mən bilirəm, gənə deyirəm ki, indi təzə təhsil naziri gəlib. Görürəm, bilirəm, dəqiq bilirəm. Nə qədər çalışır ki, bu vəziyyəti ümumiyyətcə deyişsin. Bəlkə bu nazirlik ən bizim çətin nazirlikimizdir. Bəlkə o bursu nazirlər məndən küsməsinlər. Bəlkə ən ağır vəziyyət oradadır. Və bu problemi biz fikirləşməliyik. 65%, yəni yarısından çox institutlara girən 2 alıb. Bilmirəm bunu ilə nə eləyək. Amma başa düşürəm ki, bunu ilə nə isə eləmək lazımdır. Uşaqlar daha çox kitab oxumalıdırlar. Daha çox dərsliklərlə məşğul olmalıdırlar. O bir tərəfi də onu da başa düşürəm ki, uşaqlar bizə baxıb nə fikirləşir. Təhsil kimə lazımdır? Gedib səni əgər qovumun düzəldə bilər yaxşı vəzifəyə, kömürükə, vergiyə, polisa, prokuraturaya niyə lazımdır oxumaq? Lazımdır. Bu, pulla bağlıdır. Pulla obrusu şeylər bağlı. Kariyerlə bağlı deyil. Amerikada belə bir söz var. Əgər sən belə ağıllısan, niyə görə sən belə varlı deyilsən? Amma Amerikada ən varlı adamlar, ən ağıllı adamlardırlar. Bill Gates-dən tutmuş. Əgər bizdə də belə olsaydı, bəlkə bizim uşaqlarımız oxuyardı. Fikirləşməzdi ki, sabısa gedim, haradasa işləyib pul ala bilərəm. Fikirləşərdi ki, əgər mənim təhsilim olmasa, məni vəzifəyə qoymazlar. Mən istəyirəm ki, təbii ki, xalqın da səviyyəsini qaldıraq. Fikirləşək ki, niyə görə bizim uşaqlarımız ümumiyyətcə oxumaq istəmir. Bəlkə nə isə fikirləşib dəyişdirək.
Mən dəfələrlə deyirdim ki, uşaqlarımız xarici dillər bilməlidir. Məktəbi qutaran insan heç olmasa bir xarici dil bilməlidir. İnstitutu qutaran insan heç olmasa iki xarici dildə danışmalıdır. Qoy türk dili olsun, qoy rus dili olsun. Yəni, bizə yaxın olan və Bakıda, Azərbaycanda bu dilləri çox insanlar bilir. Amma heç olmasa bunu bilsinlər. Daha çox kitab oxumalıdırlar. Daha çox televiziyamız bunu fikirləşməlidir. Səhərdən axşamacan şadlıq evləri göstərməyiz. Bir kitabı təbliğ eləyiz. Bir yaxşı hansısa kitabına görə cağır olsun insanları qoy danışsınlar. Muzeyləri göstəririz. Başa salın uşaqlara ki, bunu görməyəndə ümumiyyətcə bu 21-ci əsrdə yaşaya bilməyəcək. Amma təəssüflər olsun ki, 65% var. Mən zəng vurub mənim dostuma İsrailə soruşdum. Ümumiyyətcə instituta girənlərin arasında nə qədər insan sizdə 2 alır ya da ümumiyyətcə imtahanları verə bilmir? Dedi 2-3%. Bəlkə o dövlət bizdən yaxşı inkişaf eləyəcək. Bəlkə o dövlətdə ona görə bir belə ağıllı insan var. Gəliz onu fikirləşək. Çox sağ olsun.